Gənclərin xarici ölkələrdə təhsil alması üçün bəzi detallar, eləcə də xarici universitetlər və ixtisasların siyasi açıqlandı. Ümumiyyətlə, bugün ölkəmizdə xaricdə təhsil almaq üçün proqramlar yetəri qədərdir. Kimisi bundan dövlətin xətti ilə yararlanır, kimisi isə bunu öz imkanları ilə edir. Ümumiyyətlə, xaricdə təhsil almanın yolları nələrdən keçir? Əməkdaşımız Xuraman Əzizova bu suallara cavab tapmağa çalışıb. Xaricdə təhsil almaq istəyən gənclər az deyil. Rauf Cəbrayılov da onlardan biridir, amma buna imkanı çatmadığı üçün təhsilini Azərbaycanda davam etdirib. İndi isə arzusu reallaşmaq üzrədir. Artıq magistratura pilləsini xarici ölkədə oxumağı qarşısına hədəf qoyub. Öz xəttimlə Almaniya və İngiltərənin bir neçə universitetlərinə müraciət eləmişəm və artıq bir neçəsindən bəzilərindən qəbul almışam. Raufun sevincinə daha bir sevinc əlavə olunub, belə ki, gənclərin xaricdə təhsilinə dair 2022-2026-cı illər üçün dövlət proqramında 30 universitet üzrə 15 prioritet ixtisas sahəsi müəyyən edilib və bu siyahıda onun hədəfində olan universitetlərin adı da yer alıb. Prezident Administrasiyasının rəsmi saytında gördüm ki, 2022-2026-cı il tədris proqramı var və təbii ki, sevindim. Bu proqrama müraciət edəcəm. Xaricdə təhsillə bağlı dövlət proqramı təsdiq olunsa da, bəzi məqamlara aydınlıq gətirilməməsi Raufu narahat edir. Çünki bir çox xarici universitetə qəbul müddəti bitmək üzrədir. Seçim prosesi, şərtlər, müqavilə, işlə təminat haqqında hələ ki, heç bir məlumat yoxdur. Ümid edirəm ki, qısa müddət ərzində bunlar haqqında da məlumat paylaşılacaq. Elə ekspertləri də narahat edən məqamlar var. Onlardan biri təhsil alıb qayıdan tələbələrin işlə təmin olunması məsələsidir. Bəzi universitetlərin müəyyən son tarixləri var. Bəzi tələbələr o son tarixləri qaçırılacaqlar. Ya təsdiq eləməlidirlər, ya imtina eləməlidirlər. Bu proses onu göstərir ki, hələ biz bilmirik ki, müraciət şərtləri necə olacaq, müraciət tarixləri necə olacaq, intervyular nə vaxt olacaq. Bu hamısı zaman tələb edən prosesdir və burada bir yavaş gedirik. Hal-hazırda proqramın özünün idarə etməsi ilə bağlı və tələbələrin göndərilməsi ilə bağlı daha çox alt sənədlərin hazırlanması ilə məşğuluq və bundan sonraki mərhələdə isə həm də eyni zamanda məşğulluğun, qayıdan tələblərin məşğulluğun təmin olunması ilə bağlı tədbirlər planı ayrıca hazırlanacaq və müxtəlif dövlət qurumları ilə müzakirə olunacaq və razılaşdırılacaq. Bəzi ixtisasların xaricdə təhsil proqramlarının ixtisas siyahısına salınmaması isə bir mənalı qarşılanmır. Daha yaxşı olardı ki, əgər prioritet fundamental elmlər, tətbiq elmlərdirsə, sadəcə orada kvota daha çox ayrılardı. Amma bunun yanında, məsəl üçün, biz ildə bir jurnalist də göndərərdik, ildə bir neçə həkim də oxudardıq. Yəni, mən düşünmürəm ki, elə bil, bizim prioritet ixtisaslar o bildirilən 10-15 sahədir deyə biz digərlərini ignor eləməliyik. Azərbaycan iqtisadiyyatı üçün, Azərbaycan cəmiyyəti üçün ən mühüm olan kadr potensialının yaradılmasından söhbət gedir və ona görə də bəzi ixtisasların burada olmaması çox normal haldır. Çünki bugün dünyada kifayət qədər geniş ixtisaslar siyahısı mövcuddur və bütün ixtisasları bir dövlət proqramının çərçivəsində ihtiva etmək mümkün deyil. Bunun həm maliyyə cəhətdən çətinlikləri, eyni zamanda idarə etmə cəhətdən çətinlikləri kifayət qədər böyük olur. Eyni zamanda bəzi xüsusi ixtisaslar üzrə təhsil almaq istəyən şəxslər Təhsil Nazirliyinin bir neçə təqaüd proqramından da yararlana bilər. Dövlət proqramında yer alan digər məqam isə olimpiyada qaliblərinin də bu proqramdan yararlanmaq hüququdur. Bəzi təhsil ekspertləri bunu məqsədə uyğun saymırlar. Nazirlik isə məhz həmin şagird və tələbələrin bu proqramdan istifadəsinin vacib olduğunu bildirir. Beynəlxalq olimpiyada qaliblərini bakalavr təhsili üçün nəzərdə tutublar ki, beynəlxalq olimpiyada qalibləri geçsinlər. Ancaq biz nəzər yetirsək görərik ki, beynəlxalq olimpiyada qalibləri onsuz da özləri müraciət edirlər və təqaüd qazanaraq kifayət qədər reyting cədvəlində irəli olan universitetlərə qəbul olurlar. Bunu nəzərə almaq lazımdır ki, həmin tələbələr, şagirdlər daha çox Azərbaycanda formalaşıblar və onların ərsəyə gəlməsi üçün olimpiyada mərkəzləri, müəllimlər, xüsusi treninqlər və s. kifayət qədər maliyyə vəsaiti xərclənir. Və bundan sonra da onların təhsillərinin məhz Azərbaycan maliyyəsi hesabına, Azərbaycan dövlətinin maliyyəsi hesabına davam etdirilməsi xüsusi əhəmiyyət kəsb edir. Buna görə ki, bu bizim həmin tələbələrimizə qoyduğumuz yatırım hesab olunur və eyni zamanda həmin tələbələrin özləri də daha çox Azərbaycan üçün və Azərbaycan qarşısında belə deyək də, məsuliyyətli olmuş olurlar. Bəs görəsən, öz hesabına xaricdə təhsil almaq daha sərfəlidir, yoxsa dövlət proqramı ilə? Bu tip dövlət proqramları, müxtəlif ölkələrin dövlət proqramları əksərən aşağı gəlirli və orta gəlirli, amma yüksək büdcəli universitetlərə çatdıra bilməyən ailələr üçün nəzərdə tutulur mahiyyət etibarilə ki, o gənclərin də keyfiyyəti təhsilə çıxışı əl çatan olsun. Amma əgər ailə qəbul olunan universitetin büdcəsini özü qarşılaya bilirsə, məncə burada ən rahatı o xərcləri özlərinin qarşılayıb və hər hansı bir
öhdəlik daşımamaqlarıdır. Dövlət proqramının icrası müddətində hər il 400 nəfərə qədər gənc xaricdə təhsil ala biləcək. 20% bakalavriat, 80% isə magistratura səviyyəsindən yer ayrılıb. Xaricdə təhsil üzrə digər məqamlara isə yaxın günlərdə aydınlıq gətiriləcək.